Abdülham Aliyev. Heydər Əliyev mərkəzində Yeni Azərbaycan Partiyasının yaranmasının 30 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirə dəvət olunanlar arasında müxalifət partiya sədrləri də var. Onlardan keçmiş Səhiyyə Naziri, Haqq və Ədalət Partiyasının sədri Əli İnsanov, Real Partiyasının sədri İlqar Məmmədov, Ağ Partiyanın sədri Tural Abbaslı, Ümid Partiyasının sədri İqbal Ağazadə və digərləri. Qeyd edək ki, Yeni Azərbaycan Partiyasının 30 yaşını qeyd etmək üçün bir araya gələn partiya sədrləri tədbir öncəsi yayılan fotoları ilə sosial şəbəkələrdə gündəm olublar. Cəmiyyət tərəfindən birmənalı qarşılanmayan müxalifət partiyası kimi tanınan liderlər sərt tənqidə məruz qalıb. Real Partiyasının sədri İlqar Məmmədov özünün sosial şəbəkə hesabında tədbirə qatılmasını belə izah edib. Stat. Yeni Azərbaycan Partiyası özünün 30-cu doğum gününə dəvət edib. Gəldim tədbirə rəqibimizi təbrik etməyə. Partiyaya ən çox arzu etdiyim dünyada və ölkədə tamamən dürüst kimi tanınacaq demokratik rəqabətdə özünü göstərməsidir. Digər arzum isə onun həm xarici, həm də daxili siyasətini uzun müddətdir. Dəstəkləyən partiyaların rəsmən onun sıralarına qatılmasıdır. Statın sonu. Münasibətlə Yeni Azərbaycan Partiyasının bütün üzvlərini ürəkdən təbrik edirəm. Haqq Ədalət Partiyasının sədri Əli İnsanov isə Yeni Azərbaycan Partiyasının 30 illiyini belə təbrik edib. Azərbaycan Respublikasının Prezidenti Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev cənablarına, lider olduğunuz Yeni Azərbaycan Partiyasının yaradılmasının 30 illik yubileyi münasibəti ilə Haqq Ədalət Partiyası adından sizi və Yeni Azərbaycan Partiyasının bütün üzvlərini ürəkdən təbrik edirəm. Partiyanın qurucusu, Azərbaycan xalqının lideri, Prezident Heydər Əliyevin əziz xatirəsini bugün böyük hörmət və ehtiramla yad edir, insanların şuurunda bıraxdığı izləri və qəlblərdə yaşatdığı sevgini qürurla xəyalımda canlandırıram. Yubiley bayramı münasibəti ilə ən xoş arzularla təbrik etməyi özümə borc bilirəm deyə Əli İnsanov vurğulayıb. Qeyd edək ki, Əli İnsanov bir müddət əvvəl sədri olduğu Haqq Ədalət Partiyasının İlham Əliyevin siyasətini dəstəklədiyini bəyan etmişdi. Bu səbəbdən partiyadan ayrılanlar da olub və partiya cəmiyyətdə tənqid hədəfinə tuş gəlmişdi. Həmçinin əlavə edək ki, Yeni Azərbaycan Partiyasının 30 illik yubileyi tədbirinə tanınmış ictimai-siyasi xadimlər, media kapitanları və təşkilat rəhbərləri də dəvət olunub. Tədbir zamanı çıxışında Prezident İlham Əliyevin Fransa və Ermənistan dostluğunu "Onlar qardaş yox, bacı ölkələrdir" deməsi alqışlarla qarşılanıb və sosial mediada ən çox paylaşılan çıxış olub. Tədbirdən olan həmin kadrları təqdim edirik. Gəlin yaşı var idi və müstəqilimizin birinci ili çox ağır keçmişdir. Bəzi hallarda böyük faciələrlə xalqımız üzləşmişdir. Belə bir vəziyyətdə Azərbaycanın görkəmli nümayəndələri, vətənpərvər insanlar, ölkənin gələcəyini düşünən insanlar, ölkəmizin nicat yolunu Heydər Əliyevi simasında görürlər və məhz buna görə Ulu Öndərə müraciət ünvanlamışdır. Bu müraciəti ünvanlayan məşhur 91-lər öz tarixi missiyasını şərəflə yerinə yetirirlər. Çünki məhz bu müraciət əsasında, bu müraciətə cavab olaraq Yeni Azərbaycan Partiyasının təsis konfransı Naxçıvanda keçirilmişdir. Və təsis konfransda ölkəmizin bütün bölgələrindən 500-dən çox nümayəndə iştirak edirdi və onların tarixi qərarları ölkəmizin yeni səhifəsinin açılmasına gətirib çıxardı. Naxçıvanda keçirilmiş Yeni Azərbaycan Partiyasının birinci təsis konfransı bir də demək istəyirəm tarixi hadisə idi. Ulu Öndərin sədri ilə keçirilmiş bu konfransdan sonra ölkəmizdə yeni siyasi qüvvə yaranmışdı və Fransada Ermənistana indi himayədarlıq edir. Onlar bir-birinə bacı deyirlər və onların (gülüyor)
Türkler nerede demedim ki, kardeş de diyebilirler ama ne mesela.